Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin fevralın 26-sında yerli və xarici media nümayəndələri üçün keçirdiyi mətbuat konfransı xarici ölkələrin kütləvi informasiya vasitələri tərəfindən geniş şixhlandırılıb. Xarici kütləvi informasiya vasitələri 4 saatdan çox davam etmiş mətbuat konfransında prezident İlham Əliyevin jurnalistlərin suallarını ətraflı şəkildə cavablandırdığını, vacib məsələlərə toxunduğunu, bir sıra önəmli mesajlar verdiyini qeyd edib. Türkiyənin Anadolu, Sputnik Turkiye xəbər agentliklərində TRT Haber, Haber Türk, Haber Global, NTV telekanallarında, Yeni Şafak, Hürriyet, Milliyet, Sabah qəzetlərində yayılmış məlumatlar müxtəlif sətrləfələrlə təqdim edilib. Həmçinin Rusiyanın TASS, RIA Novosti, Interfax agentlikləri, Kommersant, Izvestiya qəzetləri Life, Lenta saytları Prezident İlham Əliyevin 2-ci Qarabağ müharibəsindən sonra regionda yaranmış vəziyyət, işğaldan azad olunmuş ərazilərdə görülən quruculuq işləri, Azərbaycanda vaksinasiya prosesi, üçtərəfli bəyanatın icrası barədə fikirlərini geniş şərhlədib. Gürcüstanın da bir sıra xəbər saytları ölkə başçısının mətbuat konfransında səsləndirdiyi fikirləri geniş oxucu auditoriyasına çatdırıb.